Rövşən Abdullaoğlu, arxadakı körpüləri yandırın, hər bir insan hökmdardır. Şəxsi inkişaf kitablarına qərəzli yanaşanlardan biri də mən idim və həmişə dediyim bir söz var idi ki, içində fərqli nə var, hamısı eyni-eyni şeyləri təkrar edir. Yaxşı, elə özümə sual vermək istəyirəm ki, ay Qərənfil, sən bu kitabların içində yazılanlardan hansını əməl edib bir fayda görməmsən ki, hələ bir deyirsən ki, hamısı eyni-eyni şeyləri təkrar edir. Bəlkə də məhz bu kitabların eyni sözləri başqa cümlələrdə, başqa formalarda bizə çatdırmağının, bizə oxutdurmağının məqsədi elə bu fikirləri bizim şuur altımıza yerləşdirməkdir. Elə bizə inandırmaq, başa salmaqdır ki, bacaranlardan, eləyənlərdən sənin heç bir əskiyin yoxdur. Biz şəxsi inkişaf kitablarından belə bir şey gözləri yoxudum. Sabahdan hər şeyim iynə kimi düpbərəm düz yolunda gedir, hər şey möhtəşəmdir. Amma yox. Bu kitabların dediyi kimi olmaq üçün bu kitabların dediyinə əməl eləmək lazımdır. Şəxsi inkişaf kitablarında həmişə belə bir cümlə istifadə olunur ki, siz istəyin, çalışın, kainat onu sizə bəxş eləyəcək. Bu kitab da deyir ki, siz istəyin, çalışın və inanın, sizi yaradan onu sizə bəxş eləyəcək. Bax, elə bu cümlələrlə belə qəlbimi alır əlinə və istəyirsən ki, içində olan hər bir sözü beynin içinə möhkəm-möhkəm yazasan ki, çıxmasın içindən. Yazasan, oxuyasan, inanasan və əməl eləyəsən. Elə düşünməyim ki, bu kitab tam olaraq din üzərində qurulub. Yox, bu kitabda Thomas Edison-dan Benjamin Franklin-ə qədər fərqli-fərqli insanların sitatları gətirilib, fərqli-fərqli insanların həyat hekayələrindən danışır. Amma ancaq uğur yox, həm də uğursuzluqların hekayəsini göstərir. Və bunlarla yanaşı, Qurandan, hədislərdən, Peyğəmbərimizdən, imamlarımızdan o qədər gözəl cümlələr seçir və o qədər fərqli yanaşmalarla izah edir ki, burada adı çəkilən Nəçülbəlağə kitabını oxuyanda adamın ürəyindən keçir ki, kəşki mən o kitabı oxuyanda yanımda belə bir adam olaydı və başa düşmədiyin hər bir cümləni və ya səhv yozduğun hər bir cümləni oturub sənə belə normal bir fikirlə izah eləsin ki, bu burada nə demək istəyir. Elm və din bir-birini inkar eləyir deyənlərə bu kitabları göstərmək lazımdır. Bacarmırsansa, demək ki, inkar eləyir, demək ki, mümkün deyil. Fakt odur ki, elmi və dini bir yerə gətirənlər, onu yazanlar və ona əməl eləyənlər var. Bu iki kitabda saysız gözəl cümlə var, amma ən gözəli bu kitabda Peyğəmbərimizin cümləsidir. Onun sözüdür və mən onu sizə oxumaq istəyirəm. Mənim ümmətim üçün arzu rəhmətdir. Əgər arzu olmasaydım, heç bir ana öz övladına süd verməz və heç bir bağban ağac əkməzdi. Arzulamaqdan çəkinməyək, arzulamaqdan qorxmayaq, olmaq istədiyimiz yerin, o çatacağımız yerin xoşbəxtliyin gözümüzü yumaq təsəvvür eləyək. O xoşbəxtlik bu gün bizə bu işlərimizi görməyə motivasiya olacaq. Arxadakı körpüləri yandırın, bilin ki, hər bir insan hökmdardır. Kitabları oxuyun, kitablardan danışaq, hər birinizə xoş mütaliələr, sağ olun.